Və davam edirik. Aqrar sığorta ilə bağlı yeni mexanizmlər müəyyənləşdirilib. Yəni, aqrar sığorta mexanizmi fermerlərin bu sahədə yaşadığı risklərin qarşılanması, aqrar sahədə investisiya cəlbediciliyinin artırılması və dövlət vəsaitinin, eyni zamanda aqrar sığortalıların bu istiqamətdə öhdəliyi vəsaitin səmərəli istifadəsini nəzərdə tutur. Yağışlar yağır, kənd sərvadına ziyan dəyir. Ola bilər ki, heyvandarlıqda müəyyən vəhşi heyvanların hücumu, müəyyən xəstəliklərin olması ümumiyyətlə bu kənd sərvadına, aqrar sahədə işləyənlərə çox böyük ziyan vurdu. Amma aqrar sığorta haqqında yeni mexanizm fermerlərin bu sahədəki çətinliklərinə son qoyacaq. Yeni mexanizm fermerlərə aqrar sığorta riskləri və sığorta predmetinin əhatə dairəsi genişlənmiş şəkildə təqdim olunacaq. Kənd təsərrüfatı məhsullarının istehsalçıları təbii fəlakətlər, yanğınlar, bitki xəstəlikləri və zərərvericilər, yolxucu xəstəliklər və zəhərlənmələr, vəhşi heyvanların və xüsusi təhlükəli ziyanvericilərin yayılması və hücumu, üçüncü şəxslərin hərəkətləri qaydalarına əsasən sığortalanacaq. Aqrar sığortalının sığorta hadisəsinin baş verməsinə yönəldilən qəsdən etdiyi qanuna zid hərəkətləri aqrar sığortanın riski hesab olunmur. Sadəcə təbii fəlakətlər, yəni sel, yağın deyil, eyni zamanda üçüncü şəxslərin hərəkətləri, heyvandarlıq sahəsində bitkiçi sahəsində yayılan zərər vericilər də sığorta mexanizminin risklərinin tərkibində ehtiva edilmiş olacaq və bu da düşünürük ki, artıq fermerlərimizin növbəti illərdə sığorta mexanizmində işlək sığorta mexanizmi ilə onların bütün risklərinin qarşılanmasında mühüm rol oynayacaq. Aqrar sığorta xidmətlərinin göstərilməsində elektron vasitələrin məlumatlarından istifadə olunacaq. Təbii fəlakətlər, zərərvericilərin yayılması ilə bağlı məlumatlar elektron qaydada əldə olunacaq. Ölkədə baş verilən həm iqlim hadisələrinin, həm digər qeyd elədiyimiz kimi zərər vericiləri, ziyan vericilərin hərəkətləri, yəni aqrar sığorta risklərinin doğru şəkildə qiymətləndiriləcəyi bir elektron sistem mövcud olacaq və bütün aqrar sığorta sahəsində tədbiqlər, həm sığortalılar, həm tədbiq edilən mövcud olan risklər bu sistem vasitəsilə qiymətləndirilərəkdən aqrar sığorta məhsulları doğru şəkildə fermerlərin faydalı ola biləcək şəkildə onlara təqdim ediləcək. Kənd Təsərrüfatı Nazirinin müavini İlhamə Qədimovanın sözlərinə görə müştərək sığorta mexanizmi formalaşdırılacaq. Aqrar sığorta ilə bağlı ixtisaslaşmış özəl sığorta şirkətlərinin formalaşdırılması nəzərdə tutulur. Bundan başqa aqrar sığorta fondu da fəaliyyət göstərəcək ki, həmin fond fermerlərin bütün irad və təkliflərini dinləyəcək. Eyni zamanda dövlət vəsaitinin bu istiqamətdə səmərəli istifadəsini də nəzərdə tutacaq. Aqrar sığorta xidmətinin nədən ibarət olacağı müqavilədə dəqiqləşdiriləcək. Fermerlər deyir ki, bu qanun kənd təsərrüfatının inkişafına təkan verəcək. Bu, hamı üçün maraqlıdır. Biz, məsələ, şəxsən ürəklə gedib həmin aqrar sığorta ilə müqavilə bağlayacaq. Yəni ki, biz gələcək gözləyirik ki, hər hansı bir təbii fəlakət olarsa, biz heç bir ziyan çəkməyəcəyik. Təsərrüfatçılar bildirir ki, yeni qanunun tətbiqi həm əkin sahələrini daha da genişləndirməyə, həm də heyvanların baş sayını artırmağa imkan verəcək. Aqil Əsədov, Nərimin İbrahimova, Kürdəmir, Bakı.